Yeni videoları ilk izlemek için MedPlus TV kanalına abone olmayı unutmayın. Merhabalar, hamınızı salamlayıram. Yəni, bizim klinikaya xoş gəlmişsiniz. Çalışırsınız, həmişə yaxşı işlərə gəlirsiniz. Yəni, ağır xəstəliklə falan olmasınız inşallah. Və sizin hər birinizin əvvəl qarşına gələn 8 Mart bayramı münasibətilə hamınızı təbrik edirəm və bu aylar bayramlar ayı olduğu üçün biz də çalışırıq ki, ətrafımızda olan insanlara müəyyən sevinç bəxş edilir. Təbii ki, əlimizdən gələn qədər. Belə bir kampaniya fikirləşdik. Məncə də yaxşı elədik fikirləşdik ki, ən azından bu qədər 57 nəfər xanımı bura yığa bilmişiksə nə yaxşı olur, mən öz aləmdə deyirəm. Yəni, arzumdur ki, yəni istəyimdir ki, təbii ki, adam bir iş görəndə istəyər ki, işinin nəticəsi, təbii ki, bura gələnlər hamısı istəyib bura yığışıbdılar, amma ən çox istəhlisi, ən ehtiyacı olanı, bəlkə bu əməliyyatı bir ildə keçsə eləməyi hələ tam olaraq maddi tərəfdən elə bilməyəcək bir insan olsa, lap yaxşı olar, mən səmimi deyirəm. Çünki mənim üçün əməliyyatda etdiyim insanın bir önəmi yoxdur, nə mənada ki, çünki istəyərəm ki, daha yaxşı olsun. Amma hamımıza arzu edən şanslı olmalı və yenə də təkrar olaraq bayramlarınızın hamısını təbrik edirəm. Ailəmizdə həmişə xeyir-bərəkət ruzu olsun, sağ-salamatçılıq olsun. Körpələrinizi inşallah kimi varıdsa hamısına can sağlığı, atalarla böyüməyə arzu oluyorum. Bu bayramda nə yaxşı şeylər var, hamısı sizlər üçün olsun. Səmimi olduğumu istəyirəm tam olaraq bilinsin. Ona görə mən hər şeyi, bu yazıları yazmaqda da məqsəd başqa bir şey deyil. 57 nəfər hal-hazırda burada qeydiyyatdan keçdi. Onun üzərində nömrələr qoymaqda da məqsəd odur ki, yəni burada olan insanlardır. Kimlərsə bura başqa bir müdaxilə falan, heç bir şey yoxdur. Bu uşaq gördüyünüz sadəcə uşaq lazım idi mənə. Uşaq anası burada iştirakçıdır. Sadəcə yanında uşaq olduğuna görə böyük, ağlı kəsməyən bir insanın bunu eləməyini istədim. Ona görə indi bu uşaqdan istəyəcəyik ki, bizə o kartları çıxarsın. İndi sizdən tələsmədən hər birinizin ayrı-ayrılıqda yenə də bir-bir gəlib bu gördüyünüz balaca bir içərisinə bura atacaqsınız əlinizdəki kart, verilən kartları. Onları bir qarışıq bir formaya salacaq. Sonra həmin qaqaşımız gəlib onu bir-bir bizə çıxaracaq və biz də onun kim olduğunu elan eləyəcəyik. Hamımıza bol şans arzulayıram. Yəqin ki, bitirdik. Son bir nəfər də yaxınlaşdı, 58 oldu artıq. Belə eləyək. Zəhmət olmasa. Bu stollarda hamısı əlinə qarışdırsınlar, sonra gəlsinlər bizə. Tam 60 nəfər. Bundan sonra yəqin ki, heç olacaq. Tam olaraq yəqin ki, yəni qeyri bir şey formalaşmadı. Tam yəni obyektiv bir nəsə iş görə biləcəyimizə inanıram. Bir qaqaşı alacaq içəri. Qaqaşı gəl yavrularsan. Belə. İçərisində bir yaxşı bir dənə.
Lap içərisinə qarışdır. Ha. Aha. Götürdün. Ha. 11. Kuliyeva Aysel. Əlini lap aşağısına. Buradan ortasından bir yerdən. Altından. Yaxşı. Səbinə İsrafilova. Sen de ben öpüyorum Cemal. Sen de balsın, sen de çekiyorsun. Sən əyləş, hə, siz əyləşin. Sən də əyləş. Sonumuzunu bax belə gəz ortada bax. İstədiyin bir xanıma yaxınlaş, o çıxar. Yaxşı. İstediğim bir tane. Amma baxmasın ha. Sən gözünü yumsa çıxar. Dilara İsmailzade 13. 13. Tam obyektiv bir şey olduğuna inanmanızı istedim. Ama burada olan insanları belki de biraz da keyfimizi açtık, belki de sonunda biraz bozduk ama yani esas can sağlığı olsun. Tabii ki burada iştirak eden bütün xanımlar da bizim xüsusi endirimlərdən yararlanacaqlar. Növbəti səfərlərində əgər əməliyyat olmaq istəsələr, onlar üçün tam ayrıca bir endirim olacaq. Bu kartlar çünkü bizdə qalacaqdır. O kartlardan əgər həmin xanım bizə təkrar müraciət edərsə, onlara xüsusi olaraq endirim olunacaq. Hamımızın bayramını təbrik edirəm. Uğurlar arzulayıram. Oldu. 3 səfər kim idi? Ben yedim. Sen gel bura. Onu ben yedim. Eləyəcək. Onu bayağı hamısı qeyd edər. Bu da olsun gör. Uğurlar sənə. Oldu. Siz düşürsünüz aşağı. Hər siz dördünüz də düşürsünüz aşağı. Dördüncü xanım da düşür aşağı. Hamısı əməliyyat paketlərindən keçirirsiniz. Gedirlər evlərinə. Telefon nömrələrini götürürsünüz. Oldu. Təbrik edirəm. Yəni həqiqətən sizin ürəkdən güldüyünüzü hiss edirəm. Ürəkdən sevindiyinizi hiss edirəm. O da mənim böyük bir sevinç bəxş edir. Çünki düşünürəm ki, hər şey maddiyyatın üstünə qurulmur. Bəzi insanlar müəyyən jestlər eləsə, bütün insanlar da güllənməyə gəlir. Mən ona görə arzu edirəm kiminsə müəyyən qədər əlində belə bir imkan, səlahiyyət varsa, arada sırada bu cür işler görmək daha sevindirici olar ətrafdakı olan bütün insanlara. Mən hər birinizi bir daha təbrik edirəm, hamımızın bayramını təbrik edirəm. Yəqin ki, buraya kimi gəlməyinizə yanılmazsınız. Allah da bizi sizin yanınızda heç vaxt utandırmaz. Uğurlar arzulayıram hər biriniz. Sağ olun. Həmişə belə kampanyalar olsun. Sağ olun. Sağ olun. Bu kampanyaya yaradan hər birinizə təşəkkür edirəm. Sonra da Hüseyn Məmmədli doktorumuza böyük təşəkkür edirəm ki, bu kampaniyada məni seçdi. 3 nəfər kampanya seçildi və məni əlavə elədi. Çünki bunlar heç
maddi durumum imkan vermirdi əməliyyat eləməyə. Bu komplekslə 6-cı ildir nə özümü tanıyıram, komplekslə yaşayıram və indi çox sevincliyəm ki, məni seçdilər və əməliyyat olunacam. Hər kəsə təşəkkürümü bildirəm. Məni nəyə görə seçdiyinə görə də internatda böyümüşəm, tək yaşayıram, bir uşağım var. Tək yaşadığıma görə həkim də əvvəlcədən demişdi ki, yəni maddi durumu zəif olan insana, əsas ehtiyacı olan insanı seçmək istəyərdi. O insanların içindən də məni seçdilər. Çox təşəkkürümü bildirirəm hər kəsə. Çox sağ olsunlar. Belə necə ki, məni sevindirdilər. İnşallah gələn il mənim kimi bir, necə deyim, imkanı çatmayan bir insan sevinər. Hər kəsə təşəkkürümü bildirirəm. Çox sağ olun. Daha çəkiyorlar. Çok sağ olun. Çok sevinirəm, mutluyum. Bugün hiç gözləmədiyim bir vaxt oldu. Hiç gözləmədiyim bir an oldu. Yani sevindirlər dözüldü yoxdur. Çok sevinirəm. Doktora teşekkür edirəm. Çok sağ olsun ki, belə kampanyalar edir. Bizim sevindirir 8 Mart'a göre. Çok sağ olun. Hüseyin doktora teşekkürlerimi bildirmek isterim. Çok heyecanlıyım. Я прямо всего так трясет. Я очень рада. Я очень благодарна вот за такой шанс, что мне попался, что я... Ну, не знаю, как вам сказать, это просто превосходное чувство. У меня всегда был комплекс наследства. Но сейчас я очень благодарна всем доктору и всему коллективу. Всем спасибо. Честно, я не могу вам сказать сейчас, что у меня творится внутри. Это вам не представить. Это прямо радость, прям не знаю, все такое. Спасибо еще раз, доктор. Bura qatılanda bilirdim ki, olacağım. Ürəyimdə elə bir his var idi. Qatıldım və şansım gəldi. Çox sevindim. İnşallah o da şinaldır. Əvvəlcə Hüseyin doktora öz təşəkkürümü bildirirəm. Belə bir aksiya təşkil edib və biz xanımları çox böyük sevindirdi. Mən elə bilirəm ki, burnum tam istədiyim kimi alınıb. Çox sağ olsun. Balisa rəhbərliyinə də öz təşəkkürümü bildirirəm. Bizi çox gözəl, necə deyərlər, qarşıladılar və qulluq elədilər. Sağ olsunlar hamısı. Hüseyin doktora çox təşəkkürlər bildirirəm. Vallahi mən də işət qorxağam. Çox qorxurdum ki, ya da nəsə olar, bir şey olar, nəsə deyib səhv gedir. Amma vallahi hər şeylə yaxşı keçdi, heç ağrı belə də hiss eləmirəm. Belə çox rahat oldu, çox sağ olsun doktor. Əlləri qızıldı. Belə deyim, öpürəm doktoru bək-bək. Hüseyin Məmmədova təşəkkürümü bildirirəm. Bugünkü gündə 8 Mart bayramında bizə belə gözəl burun bəxş elədiyi üçün bizə çox sevinirəm. Çox sağ olsun hər bir kəsə. Qulluqları super, hər bir şey çox gözəldir, çox bəyəndik. Mən də bu 4 qızlar kimi çox xoşbəxtəm. İnşallah belə kampanyalar daha çox davam eləyər. Arzusunda olan hər bir kəs əməliyyata, necə deyim, arzusuna çata bilər. Hər kəsə təşəkkürümü bildirirəm, doktoruma da çox sağ olun hər kəs. Mən də Hüseyin Məmmədova təşəkkürümü bildirirəm. Çox sağ olsun, çox razı qaldım əməliyyatdan. İstədiyim burumda əldə elədim. Bizim bayramımızı təbrik elədi 8 Mart günündə. Çox sağ olsun, həmişə belə aksiyalar olsun inşallah. Çox alicənab və qadınlara qarşı çox diqqətlidir. Çox sağ olsun, doktora çox təşəkkür edirəm. Bildiyiniz kimi artıq bir həftə müddətində planlaşdırdığımız bu kampaniyanı biz bugün yekunlaşdırdıq. Hal-hazırda gördüyünüz kimi pasientlərimizin vəziyyəti normaldır, qənaətbəxşdir. Hal-hazırda onlar evə yazılmaq üzrədir. Çalışıb istədiyi pasientlərin rəyinə uyğun nəticə əldə etməyə çalışdıq. Bu günlərin 8 Mart günüdür və təbrik etmək istəyirəm bütün Azərbaycan qadınlarını, xanımlarının hamısının ailə saadəti və evində xoşbəxt olmasını arzulayıram. Hər zaman ürəklərində nə arzular varsa ona çatmaqlarını diləyirəm. Təbriklər, bayramınız mübarək olsun. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.